Ucarda iki uşaq atası olan 41 yaşlı kişi intihar edib. Samir Mirsabıoğlu Əliyev səhər saatlarında intihar edib. O, üzünü yaşadığı evin həyətindəki tut ağacından asıb. Mərhumun içki aludətçisi olduğu deyilir. Deyilənə görə neçə gündür dayanmadan içki içirdi. Yemək yemir, heç kimlə söhbət etmirdi. Özü də kəndin tibb məntəqəsində fəhlə kimi çalışırdı. Axşam evə gələndə də içkili vəziyyətdə yatıb. Səhər özünü yaşadığı evin həyətindəki tut ağacından asıb. Yaxınları hadisədən xəbər tutanda artıq gec olub. Mərhumun 2 az yaşlı övladı var. Onun hansı səbəbdən intihar etdiyi hələ ki məlum deyil. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.